Üçüncü dolap lüksiye sözde aydıran kardeşimiz fizyoterapi ve beslenme diyetisyen bölümü yani fizikli davalaş ve uluslararası bölümünün Almira ve Derna kardeşimiz lüksiye durdu. Kimisi olsa omurtka egirlik. Assalamu alaykum, sağdaşlar, qanday ahvalınızlar, keçkinlar, xeyirlik bolsun. Bugün Berna aşkımızın sizlərə söz məktubu olan temamız bolsa skolioz, yəni uyğurca bitkan vaxtımızda omurtqanın yan tərəfə egilişi. Sunumumuzda əsas söz məktubu olan nöqtələr bolsa skolioz deyən nimə? Skoliozda fiziki davalaş və onun da payda qıldığı hərəkətlər, onun kin skoliozda oduqşunaslıq və yemək içməklər. Əgər düşünəmgən yerlərin ola bolsa sunum tüyənini sorsanla buldu. Qəni xoş başlap ötəyləmsə. Skolioz deyən nimə? Skolioz deyimiz omurtqanın yan tərəfə 10 dərəcə yoki 10 dərəcədən yuxarı bolğan egilişini göstərdi. Məsələn, isimge qarab ötkənimizdə 10 tərəfdəki normal və sağlamlıqlı bolğan bir kişilərdən omurtqısı. Bununda heç qana bir egirlik görünməydi. Boyun, dümbə və bel bir düz sızıq şəklində görüldü. Sol tərəfdəki bolsa skolioz bireylərdə görülən omurtqa, bunun omurtqunun otdursuda köğünümüzdə egilik görüldü. Bu bolsa skoliozluq bolğan bireylərdə görülən omurtqunun sürəti. Həm də anatomik nöqtəsini əp etqandımı oxşaşlan omurtqunun yan tərəfə egilişi deyə atayımız. Bunu latincədə omurganın lateral deviasyonu deyildi. Bu, hər vaxt müşü 3 alaydik bilən mücəssəmlənməkdə. Lateral fleksiyonu, rotasyonu və qısalıq. Skolioz bireylərdə omurtqunun köpüncü vaxtda 3 yerdə yan tərəfkə egiliş görülməkdə. Rəsmiga qarğan vaxtımızda omurtquna ən negizlik egilişi otdurdu görülməkdə. Qalğan bir üst və bir pəstki qısım olsa, onunla əgişib meydanğa çıxan egilişdir. Əmri skoliozun isimləndirilməsi diginimizdə, omurtqunun ornok kartı isimlendirmiz. Məsələn, birinci omurtqa qarğan vaxtımızda bunun da igilik torasik bölgəsində bolğanlığı üçün bununla torasik skolioz ismini verimiz. İkinci omurtqa qarğan vaxtımızda bunun da igilik torakal və lumbal bölgəsindən öz içiga alğan yerdə bolğanlığı üçün bununla torakal lumbal skolioz deyə ataymız. Əmdi ən mühim boğunu skoliozun alamətləri, yəni bədənimizdə qaysı xil alamətlər görülgəndə skolioz oylayımız digən vaxtımızda birinci omurtqunun yan tərəf ke egilişi görülürsə, ikinci mörə və yanbaşının bir düz sızıq olmasılığı. Yan rəsimdəki kiçik balığa qarğınımızda iki mörsi və yanbaşlarının düz sızıq emas, yan düz sızıqda bolğanlığı bu mu skoliozun alamətlərindən görülməkdə. Üçüncü bir egilişki nisbətən ikinci egilişin mövcud buluşu. Dördüncü bel ağrışı görülüşü və beşinci asan çarçaş və nəfəs elişdə qiyniliş. Əmdi, əgər sizdə bu alamətlər görülürsə, skolioz deyə oylaş buludu. Lakin bu 100% deyənlik emas. Ən yaxşısı fizioterapist mərkəzləri və ya ki doktorxanağa verib təşkilüşünüz lazım. Onun ki skoliozu hastalarda diyarlandırma deyən vaxtımızda bizə gələn skolioz qumallanğan bireylərdə biz birinci olub yıqayı almız. Əmdi yıqaya deyən nimə deyinimizdə bunun da bimarlarda bir neçə sual sorayımız. Bu suallar içində ağrıqın səviyyəsi, kəsəlliklər və orqanlara aid kəsəlliklərin alamətləri soruldu və bimarın yeşi, cinsiyyəti soruldu. Amma bəzi ciddi skolioz görülən əhvallarda bolsa X-ray tapquzuşma lazım. Onundakı üçüncüsü tamponluq ölçümü elib verildi. Dördüncüsü boy ölçümü, kilo ölçümü, nəfəs eliş ölçümləri elib verildi. Əmdi bulanın içində ən mühim boğunu postur analizi və palpasyon. Postur analizi nimə deyən vaxtımızda postur analizi insan bədən qurulmasının analizi də atayımız uyğurçada. Onun kimi palpasyon deyən nimə deyəndə doktor və ya ki fizioterapistlə bimarını tutuş arqılıq bədəndə görülən əhvallarını təsbit qılış. Məsələn, bəzi skolioz əhvallarında muskullarımızın qısqırıb getişi və ya ki muskullarının qatırıb getişi və bəzi ciddi skolioz əhvallarında bolsa terimizdə qızırış kəp çıxıdı. Və bununla qarşı palpasyon elib veriş əhmuyum. Onun dinkin ağrı, qısalıq və əsnəklik testləri, çevrə ölçümü, psixolojik durumlar, kas testləri və qaya. Həm də bu yada qısalıq və əsnəklik testləri deyinimiz, ibay sözləb ötkünümdə bəzi skolioz durumlarda muskularımızın qısqırab gedişi və ya ki qatıq boyulişi bununla qarşı bunun da qısalıq və əsnəklik testləri elib verilmiz. Həm də qaya deyinimiz nimə deyəndə, qaya deyən günlük yaşam aktivite deyən bu üç kəlimənin qısaltması bulub, bunun da bir gündə qığan işləriniz, hərəkətləriniz, məsələn, teşığı çıxıb mağdınızmı və ya ki teşığı çıxıb yüyədinizmı və ya ki öynaşıda qaysı xil hərəkətlərini qığan bolsunuz, muşula doktor tərəfindən soruldu. Əmli skolioz nurğunluğun qruplarına ayrılmaqda. Bunun içində ən köp bolğunu idiopatik skolioz, yəni səbəbi yox, səbəbsiz şəkillənən skolioz türü. Bu bütün skoliozların 75% və 80% qismini almaqda. Bu öz
işçidə, yəni tötkü bölünməkdə. Bunun işçidə infantil, juvenil, adolesan və erişkin. İnfantil dediyimiz yanda yazğınımda 0 və 3 yaş arasındakı kiçik balladı körülgən psikoloji süre. Onun için juvenil dediyimiz 3 və 10 yaş arasındakı balladı körülgən adolesan dediyimiz 10 yaş və erişkin. Yəni 18 yaş kiçik boğan bu aralıklarda körülgən psikoloji süre buldu. Erişkin dediyimiz 18'in yukur boğan çoğun kişilerde körülgən psikoloji türgü mənsub buldu. Əmdi psikoloji keserliklerinin davalaş planını bolsa asaslıq tötkü bölünməkdə. Bunun işi de 60'dan yukur boğanı ən ciddi psikoloji ən ağır dərəcəlik skoldozla 60 dərəcədən yuxur boğanlarını göstərməkdə. 0 və 20 dərəcəlik skoldozlarda hərəkət ilə davalaş ilib verildi. 20 dərəcəlik və 40 dərəcəlik skoldozlarda bolsa hərəkətlə bilən birlikdə üskün arqılıq davalaş ilib verilməkdə. Bu nim deyən gəp deyən vaxtımızda üskün bəzi əhvallarda elektronik stimulyasiyonu, yəni tok arqılıq oyuq diş bilən davalaş ilib verildi bu skoldoz davalaşlarında. Bəzidə ortezləmə də müaddab qoyumuz bunu birdən düşündürmə. Uyadımı Muşu skolyozunu davalaş arqılıq körülgən əhvallar buldu. Onun ikin 40 dərəcəlik və 60 dərəcəlik skolyozlarda bolsa operasiya qılış kerek. Onun ikin 60 dərəcəlik skolyozlarda bolsa və onun da üstün boğan skolyozlarda bolsa operasiya və tartış arqılıq davalaş elib veriş kerek. Əmdi, operasiya kerek bolmağan davalaşlarda bolsa bimarlarga biz birinci bulub skolyoz haqqıda, davalaş planı haqqıda, nimilərgə diqqat qılış haqqıda düşündürüş elib verilmiz. Onun ikin bimarga xas bolan hərəkətlər tavsiyə qılındı və bunun içində bimarın yeşi və kisəllikləri diqqətə alınmaqda. Onun üçün biz hərəkətləri tövsiyə qan vaxtımızda bunun da çoxun bimarların öz qıla alaydığın hərəkətlər buluş gərək və ya ki öz yaxdırdığın və asan vaz keçməyədığın hərəkətləri tövsiyə qılış ən əvzəl. Həm də bu yerdə orta izləmədə də bunun uyğurçusunu mən rast gəlsəm qəti tapamadım. Həm də onun tərəf ikinci rəsmə qarsaq qar kim ki vağan ayağının üstüdə xudi cilkidə nəsini ködənlamı cilki ki vağanda aşını orta izləyimiz. Bunun da hərəkətlərlə birlikdə bu orta əsən taqan vaxtımızda skoldozunun davalanışında tıxımı yaxşı rol bolğanlığını sözlü məktəb yerdə. Onun üçün traksiyon dedik, tartış arqılıq davalış elib veririk. Elektronik stimulyasiyonu, biofeedback və alç korreksiyonu dedik. Əmdi operasiya kərəkdirməyən skoldoz davalışlarında ən mühim boğunu bədən güçləndiriş hərəkətləri. Əmdi bununla səl qarışqa qətti bombaydı. Çünki sağlıqlı bir bədən üçün sizdən çoxum güclü bir muskullarınız buluş gerek, kemikleriniz çoxum yaxşı buluş gerek şunda bu. Muskullarımızı güçləndiriş üçün biz hərəkət etler tavsiye kılımız. Hem de bu bedge hem asan hem öynen işçide kılı bulduğun üskün gerek olmağın hareketlerinin sınırını yazıp koydum. Eğer halsınız sizge ihtiyacı olsa muşu isimlerini YouTube'a yazsanız çıkıldı. Hem de kısaca tunuşturup özsem bulanı uyğurçusunu tapamadım. Nasıl yaksam hem de Türkçe sınırını de bötgende. Toplamda 4 tane genel kuvvetlenme egzersizleri görülmekte burada. Postur egzersizleri, yana ağırlık aktarım egzersizleri, spinal fleksibilite için egzersizler ve solunum egzersizleri. Bu 4'ünü künde 2 ve 3 kat dimdən qıpəyən vaxtınızda skoliyoz kislığınızğa davalaş nəhayət yaxşı buldu. Amma bu rəsmlərdə pelvic tilt egzersizləri dedik. Kedi dəvə egzersizləri, distraksiyon egzersizlər, onun ikin izometrik karın egzersizlər, dirençli ekstansiyon egzersizlər, onun ikin hiper ekstansiyon egzersizlər, lateral fleksiyon egzersizlər, emekleme egzersizləri. Gün YouTube'da bir qanç tane video tapqandım şu hərəkətlər toğru. Bu hazır göstərməkçi boğunum pelvic tilt egzersizləri. Sınırının YouTube'u basanla çıxıdı. Aşının karta kündə 2-dən 3 qata ya bonus 5 qata basanla buldu. Mavu kedi dəvə germə egzersizləri. Bunun da xudu müşkə oxşar. Üçüncüsü izometrik karın egzersizleri. Bunun da karın kısmı yani kosak kısımlarının güçlendiriş hareketleri de adlandırıldı. Sunumum müşəkkəyicə səbir bilən anlap bəqnalığa köptün köp rəhmət. Əmdi dostum Bərnağa sunumunu xilis ödün mən. Assalamu alaykum sağdaşlar. Hazır savadışımız Almira sizlərgi skoydozu münasiyyəti küçürlən sözlə bədi. Rəhmət edim mən. Əmdi mən sizlərgi yəni skoydoz bilislə sonak kesəllikləri. Yəni muşnodak sonak kesəlliklərinə aldın iliş, küçük sağlam sonaklar üçün qandaq uzuqluşumuz lazım. Muşlar haqqıda qısqı sözlə bermən. Aldı bilən balılıq, ösmürlük və baldır yetiliş cəriyanda mineral maddalar sonaklarımızdan toluq yetiliş üçün mühim rol oynaydı.
30 yaş kədə vaxtımızda soğan gecimi, yəni soğan gecimi deyən kemik kütləsi yoğunluğu deyilkən Türkçəm. Soğan gecimi ən yuxarı səviyyəyə yetirdi, yəni 30 yaş vaxtımızda. Muşu cəriyən yaxşı uzunluq, yetərlik mineral maddalarını bədənimizə almışsa, keyinki məzgillərdə soğan kisəlikləri qırıb buluş ehtimallığımız yuxarıla başıdır. Hazır Almirənin sözlüğünü skoloz deyilmiz bir soğan hastalıqları, yəni bunun oxşayış, yəni nə çıta kisəliklər var, şunun oxşayış muş kisəlikləri qırıb buluş ehtimallığımız yuxarıla gidiyor. Şunlar biz çoxun bədənimizə yetərlik miqdarda mineral maddalarını ilə turşumuz lazım. Əmsi məsələyə muşu mineral maddalar qaysda qandaq qalmış soğan kisəlikləri bilən ne münasibət var muşdan sözlə bilmə və 9 tal təvsiyə. Verimə. Birincisi, çoxum kök tatlarını cıx yeşimiz gerek. Kök tatlardan mol miqdarda vitamin C var, bunu hemimiz bilmiz. Vitamin C olsa soğan qasılıqdan hüceyrələrinin işlər çıxırışına ilgir sürdü. Siz qancılık cıx kök tat yediniz deyən gəb, bədininizin şüncülük cıx vitamin C aldınız deyən gəb buldu. Qancılık cıx vitamin C alsanız bədininiz soğan qasılıqdan hüceyrələrinin işlər çıxırışına şüncülük yaxşı buldu deyən gəb. Bundan başqa vitamin C'nin oksidinlaşı qarşı duruş yolu var, yəni antioksidan bu nəmimiz bilmiz. Vitamin C-nin muşu alaydır ki, soğan hüceyrələrinin bozuluşuna aldın aldı. Onun da başqa kök tatlar soğanın mineral zıçlığını aşırdı. Kök tatlar bilən soğan sağlamlığının münasibini tədqiqlanan bir tədqiqat var ki, bu tədqiqatda 50 yaşının yuxarı ayarlar tədqiq qılınıbdı. Bu qruptik ayarların iki qrup ayırıbdı və bir qruptik ayarlar bəkrək cıxıraq piyaz istimal qıbdı. Yəni bir qruptik ayarlar birinci qruptiki ayarlar qalanda tıxdım azraq piyaz istimal qıbdı. Piyazı köp istimal qıdanlarının soğan salanışı xaybi piyazını az istimal qıdan ayarlar qalanda 120 tüvən buldu gəm. Əm de ikinci təvsiyyərim, sağlam soğan küçün bədəni yetərlik miqdarda axsılı bilən təmin işimiz lazım. Axsıl deyilimiz protein. Çünki soğanlıqdan təxminən 50%-i axsıldan tərkib topudu. Axsıldan soğan sağlamlıqının nimunlaşdı var deyən vaxtanlarda axsılının yetişməsindeki kalsiyonun sömürülüşünü azaydıdı. Yəni siz axsını az aldığınız deyən gəb, bədəninizə qancılık kalsiy alsanız mı? Yəni, heç bir paydası yox deyən gəb, çünki siz axsını az aldığınızda kalsiyonu qancılık alsanız mı? Sümürəlməkdir. Çünki çoxum və çoxum axsını yetərlik miqdarda erişmiş gerek ki, kalsiy vaxtıda sümürləyəlsin. Sonraqdan şəkilinişi və parçinisinin nisbəti kimi təsir göstərdi, onunla başqa axsın. Amma bu yerdə mühim bir əskərtiş var. Siz əmdə axsıl almasan bulmaydı, gədəb axsılını həddindən ziyadə cıq əvəzsanız bulmaydı. Bir gündə ən cıq olan 100 qramda aşırı etməsiniz gerek. Əgər 100 qramda eşib kəsək, axsın miqdarınız qandakı kislota eşib gedidi. Bu vaxtda bədən tampon saxlab qalış üçün soğanlıq kalsiyini çıxırıb daşlaydı. Axsıl və soğan sağlamlığı haqqında neçə tal tədqiqat var ki? Birinci tədqiqatda əyiz kesilgənlikdən keyinki 144 mingdən artıq ayalını 6 illik küsütüş tədqiqat gəm. Bu tədqiqatda axsını yetərli qəbul qılğan vaxtınızda soğanlıqların sunuş xəbərini tümələtkil buldu gəm. Ondan başqa omurtqa və bədəndəki soğan seçdiqini körünəlik yuxurlatqıl buldu gəm. İkinci tədqiqatda bolsa tərkibdə axsıl köp olan tamaqlar oruqlaş cəriyanda soğan həcminin tümələb gedişini aldın aldı gəm. Yəni siz diyet qalan vaxtınızda bilirsiniz də az kalori alsınız, az kalori alanıqda da oruqlayırsınız. Əgər siz bu vaxtda axsıl az olan diyet, yəni tamaqlarını yiyib qalsanız, sönkünüzdən həcmi, yəni kaslarınız erib gətkənlikdən sönkünüzdən həcmi tümələb gedirdi. Şuna çoxum və çoxum oruqlanan diyetlərdə protein, yəni proteini axsılıq, axsıldan cıx zəngin tamaqla bilən qızalanqa vaxtınızda soğan həcminin tümələb gedişini aldın aldı. Əm də yəni bir tədqiqatda, bu tədqiqat bir il edib verilibdi. Bu tədqiqatda ayalar iki qrup ayrılıbdı. Birinci qrupta ayalar hər gün 86 qram axsıl istimal qıbdı. İkinci qruptakı ayalar hər günü 60 qram axsıl istimal qıbdı. Tədqiqat axırda günü 80 qram axsılda uzuqlanğa ayalarına 60 qram uzuqlanğa ayalar qarğanda soğan həcmində az tümənləş buldu ki, 60 qramdan uzuqlanğan ayalarda umurtqa, yanbaş və put qısımda soğan həcmində tümənləş yüz verdi ki, əm də diqqət qısanlar müşahidik ilə bütün tədqiqatlarını tolusi ayalarına qıbatıdır. Nəmiş ayalar qıldı deyən axtanlarda ayalarının aşırıqı menopoz olubuqan yəni klimakteriyada tüyəb həyiz toxtab getgəndikin sunaklərdə tez bir dərəcədə erib gidiş, sunaklan sunub gidiş, yuxurlab gidiş deyəndə əhvallar bəkrək yüz görüldü. Şun bu sunak kesəliklərlə münasibəti tədqiqatlarını əsas cəhətdən ayarlar deyilib bardı. Əndə üçüncü təvsiyə olsa, kalsi, yəni gündə yetərlik miqdarda kalsi ilişiniz gerek. Kalsi soğan sağlamlıqdakı ən mühim mineral maddə və soğanlıqdan azki əsas mineral maddə. Mən dedim soğan sağlamlıqlar üçün mineral maddələr bək mühim dedim. Bunların üçün ən mühimi kalsi. Biz bilimiz bədənimizdəki hüceyrələr hər vaxt yığılıb durdu. Yəni konus öldü, yığıs bərpa buldu deyəndə özünü yığılıb durdu. Şunundakı soğan hüceyrələrimiz davamlı yığılıb durdu. Hüceyrələrimizin muşu yığılıb, yəni konus ölüb, yığısı bərpa buluşunu kalsi sağlaydı. Onun da başqa kalsi soğanlıqdan güclü
gelişini qoğdab durdu. Şun hər birini kalsiyyə istimal qılışımız lazım. Əmrə biz kalsiyyini iki yolu bilən təminləyəliyimiz. Birincisi, uzuqlardan alalıyımız. İkincisi, sırtdan toxlab verimiz. Sırtdan toxlab verimiz, yəni takviyə edici qıdalar deyimiz o. Yəni takviyə yeysiz sırtdan. Kalsiyyini sırtdan toxlab bəqə vaxtda məzgil-məzgillərə görə oxşumaydı. Məsələn, normal vaxtınızda siz 1000 mg toluqlusunuz buldu. Ösmürlük vaxtıda 1300 mg-a ehtiyac duyuldu. Yaşanğı ayarlarda olsa, yəni menopozdankin 1200 mg buldu. Uzuqluq bilən, təminləş bilən, sırtdan toluqlab veriş bilən münasibətlik bir tədqiqat bəqə. Bu tədqiqatda kişilər iki qrup ayrılıbdı. Bir qrup tikilərə kalsi uzuqluq bilən təminləbdi. Yəni bir qrup tikilərə sırtdan toluqlab veribdi. Bu tədqiqat 10 il elib veribdi, yəni 10 il küzdübdü bulanı. 10 il küzdüb olğandan kən sırtdan takviyə edici qidalar bilən toluqlab bəgənlərinin yürək kisəli qırptal buluş ehtimallıqı uzuqluqladın ağanlığa qarğanda 122% yuqur buldu kən. 4-cü təvsiyyərim, yetərlik miqdarda vitamin D və vitamin K ilişimiz gərək bədənimizə. Vitamin D abay digən kalsiyinin sümürüşü üçün mühim rol oynaydı. Yəni kalsiyin imdə də məsələgən suayqdan sağlanıq üçün mühim bir mineral maddədir. Əndi siz kalsiy ilan dedim, kalsiy əp qoysanız olmaydı. Kalsiyinin sümürüşü üçün vitamin D buluş gerek. Bilmez hazır kayıca ilişkimin vitamin D'si tuluk emez. Yani kim təkşürsə vitamin K kəmli olub çıxıdı? Bulub mu kuyaş nuru kəmçil dövlətlərdə tixıdı mu tüən bulub? Onundan başqa biz hazır qızlarının aynısı, yəni orunuqluq boğandı ki, bizdə mu bəkrək körüldü. Şunluq ki, qış vaxtlarda putlarımızdan ağırışı, yak ustuqalarımızı götürəməsi kimiz vitamin D-nin kəmçildi ki, bu vaxtda siz bax əzdanlarına çıxı vaxtınızda 13 lira, 14 lira mu aşında qalıqı bir damlı buldu. Aşını əb, qışlarda ilə özünüz luxluvasınız buldu. Heç bir ziyin yox. Həm də təvsiyə qılınan miqdar günəgə 2000 IU deydi. IU deyən bu bir miqdar. Üçüncülük alsanız buldu bədən azgə. Onun odur ki, yəni K vitamini ilan dedim. K vitamini deyə vaxtımda K2-ni köstürdü. K2-nin rol nə modusanız bədənimizdə bir xil axsıl var. Onun ismi osteokalsi. Bu osteokalsinin rol nə modusanız osteokalsi sünayqının sağlamlıq üçün mühim. Həm də bu K2 vitamini nə qıldıysanız bu axsılının, yəni osteoklastın mineral maddələrlə bağlanışını sağlaydı. Yəni siz K2 vitamin A misiniz? O axsıl sünayətki mineral maddələrlə ilə bağlanmaydı. Əmdi bu K2 vitamininin iki xil türü var. MK4 və MK7 də. MK4 bəkrək ciğər və tuxum göçdü var. Yəni az miqdarda var amma. MK7 deyə peynir, anandakı malan natto deyətkən. Natto deyən nimot sanlar serik burcaq. Açıdan da cix miqdarda var nattodan. Onundakı bu MK4-nə asaq bəkrək yaxşı mı? MK7-nə asaq bəkrək yaxşı mı? Bunu münasiyyətin bir tətqiqat var ki. O tətqiqatdan MK7 asaq bəkrək yaxşı buldanlıqı deyilibdir. Ondan başqa 5-ci tövsiyyərim, siz kaloriliq diyetdən saxlanın, yəni kalorisi az olan diyetdən saxlanın. Çünki siz abay dedim, kalorisi az olan diyetini ağa vaxtınızda bədəninizdəki qasla erib gitişki başlaydı, muskullarınız erib gitdi, yəni sünayqdan zişliqə təsiri göstərdi. Şuna gündə ən az boğanda 1200 kalori çox ödəyişiniz gerek. Ondan başqa 6-cı tövsiyyərim, sünayq tərəqiyyət üçün kollegin toluqlamısı deyidik ki, kollegin deyən kollegin. Həm də bu tema bəkləm yığın ki, hazır. Bunun üstüdə nurğulan tədqiqatlar var ki, şunda bozsun mu? Hazırki dəstəbki dəlillərdə kollegin toluqlaşının sünayq sağlamlıqını qoğdaşda yardım bulduğunluğunu körsütüb veribdi. Kollegin sünayqdiki asas axısı, onun da amino kislata, glisin, prolin və lizin var bulub, sünayq muskul, boğum və başqa toxunularına şəkilinişki yardım verdi. Onundan başqa 7-ci tövsiyəm sağlam normal 1 kiloda qılan, yəni içdik oruqlab getmə, içdik səmirib getmə. Yəni içdik oruqlab getib içdik səmirib getdiyi vaxtımızda sünayətləri düşkən bisim pərəxlik olub getdi, yəni pərəx cıxlab getdi. Məsələn, cıxraq səmirib getsəniz simizraq apaşla putumu götürəm dedim, əcəb mağammıdım deyən gəplər var. Muşların hamısı sünayətə olan bisim yığılıb getkəşkə mağammay qaldı. Şunun oxşar bisim cıxıb getib qalsa sünayətin yapısına ziyan göstərdi. İndi 8-ci tövsiyəm maqni və sinikdən yetərlik miqdarda uzun Bundan magni dediğimiz magnezyum ki, sinik dediğimiz çinko. Hem de magninin rolü ne olursanız magni kalsiyinin sümürülüşünü kollaydan vitamin D'ni aktif hale etki aylandırışını mühim rol oynaydı. Meğer biraz düşemezken mümkün. Yani ne diyen gelmişsiniz bu. Mən abay sünayqdan sağlamlıq üçün kalsiyi bək mühim dedim mineral madda. Kalsiyinin eminimi üçün vitamin D mühim dedim. Vitamin D almışsınız, kalsiy alsanız mı? Paylısı yok dedim. Hem de siz kalsiyimi aldınız, vitamin D'mi aldınız. Bu sefer hem de sizden magnezyumunuz yok olsa vitamin D aktif alet ikilenmeydi. Vitamin D aktif alet ikilenmeydi ki ağan kalsiyumunuz mu? Bir kapitudu. Bu üçüncüsüne mühim bir münasit var. Onun için sinek çinko diyen nan rol nimotsanız sünayk hastalıklıdan hücayirlerden şekillenişine ilgili sürdü. Sünayk'ın hadiden ziyade partinin kitişine aldın aldı. Hem de 9. tavsiyerim omega 3 may terkibi yukarı olan yemek
yeməklərdən istifadə qılan. Yəni omega 3 bilimiz yağ. Zaten yağların içində zeytun yağı, omega 3 deyəndək məsələn bilik deyəndək nəsələr yaxşı, normallığı ayçiçək yağı o bu yağları işlətkəndən yaxşı. Çünki həm sonak bir yaxtqasın özünüzdə normal sağlam ürək kisəlliklər buldu, o bu deyəndək nəsələrin payda qıldı. Ondan başqa omega yağlı qaytırdan rolu var. Ondan başqa yaşanğanda sonaklarının erib yoxab getişini aldın aldı ki omega 3. Onundakı omega 3'dən ozuqlanmay omega 6 mı var? Bu ikisi mas qadəmdə ozuqlanıb bəlsəniz bu ikisinin rolu texdim yaxşı buldu. Bu yerdəki mühim nöqtə omega 3 ilə omega 6-nın tamponluğu. Omega 3 ilə omega 6-nın tamponluğu 1 də 4 bolsa bəkrək yaxşı buldu. Onundan ki, indi mən sizə abayna yaxın mağneziyum ilə onu ilə bunu ilə dedim. Yəni bir patma nəsən dəvətdim. Bula deyən nimələrdir var gündəlik turmuşumuzda desənlər hazır dəb verək. Əmdə birinci o çinko nimədir var desənlər türkçəsini oxu verək. Karides, stridye, balıq, ət, karaciğer, buğday tohumu, kapak çekirdeği, ayçiçek, çekirdek, tahiller, ceviz, badem buladı ba. D vitamin nimidi ba, sana balık yağıdı ba. Əsli D vitaminin hem de yaxşı nimisi balık yağı, ya komisa ciğer, istiridye de ba, anandakin purçak uyutması, dümbekçik ve soya sütü. Onundaki kalsiyumdan zengin besinler kayıtlar sanlar, susam, çiyaylık, çay tohumu da ba, ama oruqlaydan yiydan, aşma ba, anandaki peynir, yoğurt, anandaki mercimek, soya fasulyesi, somon, portakal, tatlı patates, ki lahana, bal kabağı, ıspanak, badem ve incirdir. Bunlar da cıxraq ba kalsiyum. Onundaki omega 3 kayısından da ba, sanlar, bilıqladı ba, somundu ba, ton balığı ba, ki soya fasulyesi. Zaten karavasanla soya fasulyesinden bək cıx paydılır ba. Anan ki lahana da ba. Anan ki ceviz, yağ, chia, chia mı bək paydılır. Onan ki kenevir tohumu da bir nəsbə aşlandım bək ba. Muşunçilik min o sözlədiyən yerim. Yəni muşun əsəni yapasanla sönkonla yaxşı buldu. Sönkonla yaxşı olsa makisəl bu qama islə. Muşunçilik rəhmət. Dərgəllik siyasi üçün Almira və bənin axırın içini o köptün köp rəhmət. Etimiz və temisi omurtqı əgirlik ki, idi bu vaxtı nəayətli mühim olan körsətmə və təvsiyələrini biribdi. İki qırın içimiz. Qırındaşlarımızın köptün köp rəhmət.